Bismillah, və salatu və səlamu alə Rasulillah. Mən qardaşlar, axır vaxtlar ən çox soruşduqları məsələlərdəndir. Və ümumiyyətlə, bu son devirdə, son bu 2-3 ildə böyük bir qalmaqala səbəb olan bir məsələdir və həmçin insanları təşvişə salan bir məsələdir. Ancaq hər insan bu məsələdən təşvişə düşmür, çünki qəlbi yəqinliklə Allaha və onun rəsuluna və onların gətirdiyinə iman gətirən insan üçün bu o qədər də təəccüblü bir şey deyil. O da günəşin yerin və yaxud yerin günəş ətrafında fırlanmaq məsələsidir. Çünki burada təəccüblüsü odur ki, insanlar daha doğrusu təəccübə salan odur ki, indiyəcən belə öyrəşmişdik ki, yəni bizi belə öyrəşdirmişdilər ki, daha doğrusu, demək, günəş sabit olaraq öz yerində qalıb, yer kürəsi isə onun ətrafına fırlanır. Və beləcə də gecə-gündüz öz yerlərin dəyişirlər. Amma bu, fərziyyədən başqa bir şey deyilidir. Bunu alimlər fərziyyə olaraq rəli sürmüşdülər. Yəni, elmi araşdırmalar nəticəsində bu nəticəyə gəlmişdilər. Sonra bir müddət keçdikdən sonra növbəti bir fərziyyə rəli sürdülər və dedilər ki, günəş də hərəkət edir. Və dedilər ki, günəş də hərəkət edir, yalnız düz xətt üzrə hərəkət edir. Demək, onların birinci gətirdikləri rəy də batil rəy idi ki, günəş hərəkət etmir və ikinci gətirdikləri rəy də ki, günəş hərəkət edir, lakin düz xətt üzrə hərəkət edir. Bu da batil bir rəydir. Bunu batil edənə birdən biri deyər ki, bəs yaxşı, siz onları fərziyyələri qəbul eləmirsiniz. Sizin əlinizdə bəyəm, siz görmüsünüz ki, günəşin necə hərəkətləməyini. Xeyr, biz görməmişik günəşin necə hərəkətləməyini, nə də onlar görməyib, nə də heç kim bunu görməyib. Və o gördüyünüz video kadrlardır, şəkillərdir, onlar hamısı kompüterlə düzəlmiş şeylərdir, fərziyyələr əsnasında. Və heç kim, çünki biz bu kainətin içində yaşadığımız halda necə ola bilər ki, bu kainəti görək? Bu, mümkünsüz bir şeydir. Yalnız fərziyyələrlə onlar çəkilən bir şeylərdir. Mən ona görə, amma biz nəyə görə deyirik ki, batildir? Çünki Quran açıq-aşkar bunu iptal eləyir. Və biz də əlimizdə 7 qat səmanın üzərindən Muhammed sallallahu aleyhi və səlləmə, yəni sadiqil masduq, yəni doğru və doğruluğu ispat olunmuş Muhammed sallallahu aleyhi və səlləmə enən və qiyamətə qədər möcüzəsi davam eləyən Quran var əlimizdə. Və biz bu Quranı necə tərk eləyib, hansısa xristiyan və yaxud ateist alimlərin nəzəriyyəsinə tabi olaq və Quranı ona təslim eləyək. Bu, qətiyyə mümkünsüz bir şey deyildir. Ta ki, əgər bunu bizə sübut edərlərsə ki, necə ki, öz əlimizi görürük və əminik ki, bu bizim əlimizdir və o şəkildə bizə bunu sübut etsələr, biz o zaman həmin Qurana, biz yox, daha doğrusu alimlər o Qurana başlayarlar təfsir verməyə və yaxud izah verməyə. Və biz niyə görə deyirik ki, onların sözləri batildir ki, günəş hərəkət eləmir? İbrahim aleyhissalam Namruda müraciətində nə deyir? O zaman ki, Namrudla mübahisə edir Allahın varlığı barədə. Nə deyir? Deyir ki, İnna Allahə yəti bi şəmsi minəl məqribi fəti bihə minəl məqrib. Fəbuhitə ləzi kəfar. O zaman İbrahim aleyhissalam Namruda deyir ki, Allah günəşi məşriqdən gətirir. Sənsə onu məğribdən gətir. Və o zaman kafir olan kəs məğlub olur. Və bu ayədir, Quran-ı Kərimdən bir ayədir. Və orada İbrahim əleyhissalam günəşə hərəkət nisbət elədi Allah tərəfindən. Dedi ki, Allah günəşi məşriqdən gətirir. Demək, günəş hərəkət edir, günəş gəlir. Aydındır, çox açıq-aşkar bir dəlildir. Həmçinin buna başqa bir dəlil Rasul sallallahu aleyhi və səlləmin pak sünnəsindən. O zamanki Rasul sallallahu aleyhi və səlləm Əbu Zərə nə deyir? Deyir ki, ey Əbu Zər, bilirsənmi ki, günəş batdıqdan sonra hara gedir? Görürsən, deyir ki, gedir. Demək, günəşə hərəkət nisbət elədi. Deyir, bilirsənmi, günəş hara gedir? Əbu Zər deyir ki, Allah və Rasulu bilir. Deyir ki, günəş hər dəfə batdıqdan sonra gedir ərşin altında Allaha səcdə edir və ondan izin istəyir ki, yenidən doğmaq üçün. Və Allah da ona izin verir
və günəş də yenidən doğur. Amma qiyamət günü isə günəş bildiyiniz kimi batdığı yerdən də çıxacaqdır, yarıyacan gələcək, ondan sonra yenidən batacaqdır və o zaman da tövbələr qəbul olmayacaq. Mövzumuz bu deyil, sadəcə fayda tam olsun deyə dedik. Demək, qardaşlar, Quran-ı Kərimdə bir çox ayələr var ki, açıq-aşkar günəşin hərəkət etməsin bizə sübut etməkdəndir. Demək, o ayələrdən biri, qardaşlar, Rad surəsindədir. Uca Allah belə buyurur. Allahu ləzi rafa'a səməvati bi ğayri əmədin təravnəhə thumma istəva aləl arş və səxxara şəmsə vəl qamar. Demək, uca Allah belə buyurur. Gördüyünüz göyləri dirəksiz yüksəldən, sonra da ərşə ucalan, müəyyən vaxta qədər göydə hərəkət edən günəşi və ayı əmrinə tabi edən Allahdır. Allahın ayənin davamında necə gəlir? Kullun yəcrili əcəlin müsəmmə. Deyir ki, onları müəyyən vaxta qədər hərəkətə gətirən. Sonra uca Allah ayənin davamında belə buyurur. Yudəbbirul amra yufassirul ayati la'allakum biliqai rabbikum tuqinun. Sonra buyurur ki, o işləri yoluna qoyur və ayələrini belə izah edir ki, bəlkə Rəbbinizlə qarşılaşacağınızı yəqinliklə inanasınız. Demək, burada qardaşlar, uca Allah belə buyurdu bu ayədə. Kullu yəcrili əcəlin müsəmmə. Demək, Allah dedi ki, Allah birinci ondan qabaq deyir ki, və səxxara şəmsə vəl qamar. Deyir ki, günəşi və ayı tabi edib. Və sonra dedi ki, onların hər biri müəyyən bir təqdirdə hərəkət etməkdədirlər. Demək, burada təcri sözü, qardaşlar, təcri sözü, yəni gedir, hərəkət edir, axır, bu mənaları verir. Amma təcri sözü nəydə işlənirsə, orada dalğavari hərəkətə işarədir. Orada dalğavari hərəkətə işarədir. Məsələn, gəmi barədə Allah Subhanahu taala Quranı deyir ki, təcri. Gəmi bilirsiniz necə gedir. Məsələn, ləpələr üzərində dalğavari şəkildə gedir. Həmçinin çaylar barədə Allah deyir ki, təcri. Ənhərun təcri. Çaylar, axan çaylar. O çaylar da dalğavari axır, bilirsiniz. Hətta insana, heyvana da deyəndə ki, təcri və yaxud yəcri, demək, insanın da orada iti getməsinə, yəni insan üçün gedəndə qalxır, düşür, bu vəziyyətdə gedir. Və bugünkü həmin o alimlərin bəziləri yeni bir fərziyyə irəli sürüblər ki, həqiqətən də günəş hərəkət edir və onun hərəkəti dalğavari şəkildədir. Yəni, onu bir kompüterlə fərziyyə ilə çəkilən bir şəkildir, videodur. Amma bu fərziyyə Quran-ı Kərimə uyğun gəlməkdədir. Və orada göstərirlər ki, yəni sanki elə bil ki, bir burcundur və o burcun necə hərəkətdədirsə, dalğavari rəlləyir və eləcə də günəş o şəkildə rəlləməkdədir. Qalxır, düşür və gedir. Və hətta belə bir fərziyyə də irəli sürüblər ki, bir dəfə onun qalxıb düşməsi 2 milyon 40 il müddətində hərəkət edir, qalxır, düşür. O da olan fərziyyələrindən bir fərziyyədir. Demək, növbəti ayə günəşin hərəkət eləməsinə dəlil olan uca Allah belə buyurur. وَتَرَ الشَّمْسَ اِذَا تَلَعَتْ تَزَاوَرُ عَنْ كَهْفِهِمْ ذَاتَ الْيَمِينِ وَاِذَا غَرَبَتْ تَقْرِدُهُمْ ذَاتَ الشِّمَالِ وَهُمْ فِي فَجْوَةٍ مِنْ ذَلِكَ مِنْ آيَاتِ اللَّهِ Uca Allah belə buyurur. Orada olsaydın, günəşin doğduğu zaman onların mağarasının sağ tərəfinə yönəldiyi, batdığı zaman isə onlardan uzaqlaşıb sol tərəfə addadığını, onların da mağaranın içində geniş bir yerdə yerləşdiklərini görərdin. Bu, Allahın dəlillərindəndir, yəni Allahın ayətlərindəndir. Burada da baxın, Allah Subhanahu taala yenə günəşə hərəkət nisbət etdi. Hansı ki, Kəhf hadisəsi barədə. Yenə də Allah neynədir? Günəşə hərəkət ispat etdi. Bu da yenə göstərir ki, günəşin neynəməsin, hərəkət etməsin.
Həmçinin qardaşlar, növbəti ayə, o da Yasin surəsindədir. Uca Allah belə buyurur. وَالشَّمْسُ تَجْرِي لِمُسْتَقَرِّ لَهَا ذَٰلِكَ تَقْدِيرُ الْعَزِيزِ الْعَلِيمِ Uca Allah belə buyurur. Günəş də özünün qaldığı yerə axıb gedir. Bu qüdrətli bilən Allahın əzəli hökmüdür. Baxın, Allah nə buyurur? Günəş də özünün qaldığı yerə axıb gedir. Burada da təcri sözünü işlətdi. Yəni, təcridə dediyi dalğavari gedişə deyilir. Növbəti bir ayədə Allah subhanahu və ta'alə yenə də Yasin surəsində günəşə hərəkət nisbət edərək belə buyurur. Ləşşəmsü yənbəqi ləhə ən tudrikəl qamərə və ləlləylü səbikun nəhər və kullun fi fələki yəsbəxun. Bu buyurur ki, nə günəş aya çatar, nə də gecə gündüzü keçə bilər. Onların hər biri öz orbiti ilə üzüb gedir, yəni öz hərəkətində hərəkət edirlər. Burada da yenə Allah subhanahu və ta'alə günəşə də, hətta aya da hərəkət nisbət etdi. Demək, bəli, qardaşlar, Allah ta'ala günəşə və aya hərəkət nisbət edir. Demək, o ki, qaldı ki, yerin hərəkət edib etməməsi məsələsinə nə Quran-ı Kərimdə, nə də Rasul sallallahu aleyhi və səlləmin sünnəsində yerin nə hərəkət etməsinə, nə də hərəkət etməməsinə heç bir açıq dəlil yoxdur. Əksinə, belə bir ayə var ki, Uca Allah buyurur ki, biz yeri siz üçün qərargah qoyduq, yeri siz üçün sabit qərargah qoyduq. Və İmam Qurtubi bu barədə buyurur ki, yer kürəsi hərəkət etmir. Hətta bu ayənin təfsirində deyir ki, icma zikrilir. Deyir ki, icma var ki, yer hərəkət etmir. Ancaq bu çox zəif rəydir və alimlər deyirlər ki, heç də bu məsələdə icma yoxdur. Baxmayaraq İmam Qurtubi bəzi alimlərin bu rəyda olduğuna görə icma zikir etsə belə. Çünki bu açıq aydın, yəni heç kimə də qaranlıq deyir ki, yerin hərəkət etməsi də yəni sübut olunmuş bir məsələdir. Ona görə demirik ki, yer hərəkət eləmir. Və ümumiyyətlə bu, yəni, elə bir məsələ deyil ki, yəni, bununla nəsə dəyişsin, nəsə neynəsin. Sadəcə, Allah subhanahu ta'ala bu təbiətdə qoyduğu qanunlardan bir qanundur. Yəni, bu nə şəriət deyil, nə də bir şey deyil ki, bununla müsəlman həyatında nəsə olsun. Sadəcə, müsəlman özü neynəməlidir? Qurana bağlamalıdır. Qurana bağlamalıdır. Demək, biz dedik ki, yerin hərəkət edib etməməsi barədə Quran-ı Kərimdə nə onun inkarı, nə də ispatı barədə heç bir şey yoxdur. Ancaq bu günləri elm onu bizə sübut etdiyinə görə biz də deyirik ki, yer hərəkət edir. Hətta bugünkü o yenidən ki, günəşin hərəkətini ispat edən alimlər və orada göstərirlər ki, necə ki, burcun kimi dalğavari günəş hərəkət edir və eləcə də yer də və ulduzlar da onun ətrafında, günəşin ətrafında olan o günəşlər də, planetlər də hamısı eləcə hərəkət etməkdədir. Və görsən ki, bugünkü devrin böyük alimlərindən olan İbn-i Seymin və digərləri bu fətvanı verəndə ki, hələ o vaxt bu söhbətlər yox idi. Yəni, bu söhbətlər 2-3 ildir müasir elm bunu sübut edib ki, günəş hərəkət edir. O vaxt deyəndə ki, günəş hərəkət edir onlar, alimlərə iftira attılar və onları gözdən salınmağa çalışdılar və bu kimi cürbəcür böhtanlar rəli sürdülər. Ancaq onlar dünyasını dəyişdi, Allah onları rəhmət eləsin, ancaq bu günləri hələ müasir elm özü, qərb aləmi özü bu gün artıq sübut etdilər ki, təxminən 1-2 il bundan öncə, bəli, günəş hərəkət edir. Və müsəlmanın da əsli əqidəsi onda bilinir ki, möhkəm, yəni əqidəsində möhkəm olmaq onda bilinir ki, yəni əlində olan vəhiy hüccətin heç bir şeylə dəyişmir. Və o ki, qaldı ki, kimsə gəlib bizə sübut eləsə ki, yer kürəsi bu şəkildə fırlanır və yaxud necə, daha doğrusu desə ki, yox, günəş fırlanmır və yaxud başqadır, onu bizə dəqiqliyi ilə sübut eləsə, o zaman alimlər həmin ayələr barədə başqa təvillər edib, başqa təfsirlər verəcəklər. Əks təqdirdə isə necə var, onun üzərində də qalırıq. Demək, günəş hərəkət edir, günəş hərəkət edir və günəşə hərəkət nisbət olunur, bu Quran-ı Kərimdədir və bu günlərdə bunu elm ispat etməkdədir. Və o ki, qaldı ki, dedi, yəni, yer günəşin ətrafına fırlanıb fırlanmaması barədə demir. Deyir ki, günəş hərəkət edir. Yerin hərəkət etməsi də, bu da artıq
ispat olunub, hər ikisi hərəkət edir. Amma demirik ki, burada mövzumuzun əsas məqsədi odur ki, demirik ki, yer günəşin ətrafına fırlanır. Bunu demirik. Çünki desək, o zaman deyirik ki, deyir, mərkəz, onda deməliyik ki, mərkəz günəşdir. Amma xeyr, mərkəz ən racib olan görüşə görə mərkəz yerdir, günəş fırlanır və hamısı da fırlanır. Amma demirik ki, günəş sabitdir. Bizim Allah bilir. Və Allah subhanə təala istəyir ki, bizləri haqqı haqq olaraq göstərib ona tabi etsin və batili batil olaraq göstərib ondan uzaq etsin. Və subhanək Allahumma və bihamdik və əşhədü əllə iləhə illə ənt və əstəğfirukə və ətubu iləyh. İxlasla.com saytı tərəfindən təqdim olundu.